Geceniz hayırlı olsun. Akşamınız hayır. Buyurun. Demeli burada indi biraz söhbet burada geniş vüsat alıp yani Yaşlılar Birliği'nin sanki eş siyasını kimlerse düşmeyi kimlerse almayıp Böyle. Sizin münasebetiniz necədir? yani ben münasebetim oldu ki yani eğer bugün sanki Yaşlılar Birliği'nin 3000 üzvü varsa 3000 ev verseler yani orada rehberliği hamıya ev verecekti. Aha. Bu bir. İkincisi de bu ülkenin sahi diğer ülkelere sanki transfer eden tanıdan onun yaşlısıdır da. Bu Tanıdır mı? Tanıdır mı Ekrem Hanım? niye tanıdı mı falan? Sen indi laf binayı kadimden götür Nizami'den üstü bir Yok, yana bine kızımdan bir yana qədimdən yox. tanımır la. İndiki dövrdə, He. Əkrəm əlim, indiki dövrdə müasir yazıçılarımız tanıdır mı Azərbaycanı xaricdə? Niye siz elə deyirsiniz? Mesela tutar ki Məsəl elə verin. Çingiz müəllim. Çingiz Çingiz müəllim müəllim başqa, Çingiz ne kadar müəllim bir. tutar ki əsərləri çıxıb Azərbaycan Anar'ın müasirinin Elçin Efendi evinde üzr diğerler istəyirəm ne sizi. Bir kadar dəqiqə eserleri dayanın, bir dəqiqə vardır. dayanın. Ekrem Bey, bir saniye. Evet. Azərbaycan sərhəddini aşan, müasir Azərbaycan ədəbiyyatında, müasir dövrdən danışırıq. Söhbət mükafatdan, qeyri-mükafatdan getmir. Mənə Azərbaycan sərhəddini aşan 5 əsərin adını çəkin. 5 yazarın adını çəkin ki, Müasir olsun. müasir. Nizami Gəncəvidən, Nəsimidən, Füzulidən misallar çəkməyin mənə. Müasir ədəbiyyatdan. Deyin ki, Azərbaycan və bu günləri zəfər tariximizdə yazıçılar bugün özlərindən hamısı mən efirdə dəfələrlə olmuşam mən bu insanlarla hər kəs anarın üzərinə gedir hər kəs yazıçılar birliyi filan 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 və bugün həmin o belə deyim də hay həşir salan yazarların ortaya qoyduğu məğlubiyyət zamanımızda məğlubiyyət tariximizdə eyni ilə zəfər tariximizdən bəhs eləyən bir əsərin adını Azərbaycan sərhəddini aşa bilən bir əsərin bir ssenarinin adını qoyun ortalığa. Gəlin sualın birinci hissəsinə cavab verək. Rövşənə xanımın sualı ondan ibarətdir ki, 5 yazar və 5 kitabın adını çəkin ki, müasir Azərbaycan sərhəddini aşıb və Azərbaycan ədəbiyyatını dünyaya tanıdıb. Mən sizə bir söz deyim də. Bu deməli siz deyirsiniz, bu elə adını çəkdiyim Rövşənə imkan verək danışsın, quzu kəsin. Buyurun, hörmətli Əkrəm bəy. Çingiz Abdullayev əsərləri xaricə şey olmuş. Çingiz Abdullayev bir, ikinci adamı deyir. Sonra Elçin Əfəndiyev yoxdur, tanınmır. Müasir deyirəm, müasir Elçin Əfəndiyev 80-lərdir, ötən əsrin sonudur. Müasir, yenilərdən cavan. Güc dolu, qələmi iti. Cavanlar da gənc son səviyyə yaxın, onlar yəqin ki, yoxdur demək. Siz nə deyəcəksiniz? Yoxdur demək. Mən sizə bir söz deyim, Ülviyyə xanım. Ülviyyə xanım. Bəli. Ülviyyə xanım. Deməli, siz deyirsiniz ki, bu ortaq yaşlılar birliyində işləyən sürücüdür, texniki işçilərdir. Bunlara niyə ev verilir? Tak, bunlar ev alandan sonra çıxıb gedəcəklər. Siz tak ki, Arbeynin əməkdaşısınız. Dərzli ev verilə və çıxıb gedirsiniz, iki gündən sonra gedir. Belə çıxır ki, ev verilməlidir. Yox, mən jurnalistəmsə, hə, okey, yox, mən sürücüyəmsə, buradan çıxıb gedəcəmsə, mənim peşəm döyür bu, yəni. Yox, yox, indi peşəm deyəndə ki, bu, axı bu... Əkrəm əlim, gəlin bu məsələni biz müzakirə elədik, biz sadəcə olaraq nəyə deyirik? Əkrəm əlim, xahiş edirəm, bu kimə verildi, artıq aydınlaşdırdıq biz. Biz onu deyirik, siz də deyirsiniz, mən sizin sözünüzü təsdiq edirəm. Siz deyirsiniz ki, ədəbiyyat... Sözünü deyib, yenə deyir. Yox, ədəbiyyat xalqı dünyaya tanıdır, düzdürmü? Bizim ədəbiyyatımız bizi dünyaya tanıdır mı? Mən də sizə bir söz deyim də, tanıdır. Elə Sovet dövründə həm deməli nəsrin antologiyası çıxmışdı Sovet dövründə, həm də poeziyanın ədəbiyyat nümunəsindən danışın. Qoyun, bir ssenari yazılıb mı ortaya qoyulub? Qoy, film çəkə bilmədik, yaxşı, bunu qoyduq, filmi bacarmadıq. Tamam, bir ssenari ortaya qoyulub ki, baxırsan ki, bu bir şedevrdə qoyulub. Siz nə biliriz ki, yoxdur, siz gedin Qarabağ haqqında həm nəsr, həm də poeziya üzrə yazsa bilin, neçə müsabiqələri olur. Elçin Hüseynbəylinin yanına gedin, səhər gedin, oturun onunla birinə üzbəyüz, rubayru nəcidələ bir söhbətini görüb, olub-olmayıb. Əkrəm əlim, ssenari elə şeydir ki, o kino sahəsinə aiddir. Biz kitabdan danışırıq. Deyirik ki, kitab var mı? Müsabiqələr keçirilib. Yəni, Qarabağla bağlı, Qarabağ 44 günlük müharibə ilə bağlı və s. Aydındır, Əkrəm əlim, təşəkkür edirəm zənginizə görə. Bax, bu məsələ ilə bağlı minnətdarım. Sağ olun ki, zəng vurdunuz, münasibət bildirdiniz.